Dünyanın ən yaxşı futbolçularından biri hesab edilən Ronaldo neçə yaşına qədər futbol oynaya biləcəyini öyrənmək üçün test verib. Nəticələr futbolçunun daimi həkimlərini belə təəccübləndirib. 5 yaşından bəri qazlı, spirtli içki içməyən, zərərli qidalardan imtina edən Ronaldonun 68 yaşına qədər sevimli işi ilə məşğul ola bilmə potensialı aşkar edilib. Bəs həddindən artıq məşqlər ömrünüzü uzada bilərmi? Getdikcə daha çox araşdırma göstərir ki, aktiv qalmaq daha uzun və sağlam həyatın açarıdır. Son araşdırmanın nəticələri seçilmiş bir qrup elit qaçışçının ümumi əhalidən orta hesabla təxminən 5 il daha çox yaşaya biləcəyini aşkar edilib. Amerika Ürək Dərnəyinin 2023-cü il elmi sessiyalarında təqdim olunan araşdırma 8 sağlam vərdişin bioloji qocalmanı 6 ilə qədər ləngidə biləcəyini irəli sürdü. Bu vərdişlər pəhriz, sağlam çəki saxlamaq, tütündən uzaq olmaq, yaxşı yuxu gigiyenasına riayət etmək, xolesterolu, qan şəkərini və qan təzyiqini idarə etmək və ən vacib fiziki aktiv qalmaqla bağlıdır.